ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də vacib. Elə onun üçün də kino çox önəmli idi. Özündən soruşanda ki, kino sizin üçün nə deməkdir? Fikirləşib cavab vermişdi ki, sinokardiya, işemiya, infarkt. Bugün Azərbaycanın məşhur kino rejissoru, kino operatoru, senaristi, Azərbaycan və SSR dövlət mükafatları laureatı, təxminə, istintak, ad günü və bir sıra önəmli filmlərin rejissoru Rasim Ocağov və onun heykələ çevrilən ömür yolu haqqında danışacaq. Sinokardiya, işemiya, infarkt. Rasim Mirqasımoğlu Ocağov 1933-cü il noyabrın 22-sində Şəki şəhərində dünyaya göz açıb. Onun uşaqlıq arzusu geoloq olmaq olub. Ancaq tale onu tamam farklı bir semte yöneldi. O, 1951-1956 illerde Moskvada Ümum İttifak Dövlət Kinematografiya İnstitutunun Kinooperatorluq Fakültesinde təhsil alır. Daha sonra isə Azərbaycan Teatr İnstitutuna daxil olur və 1965 ildə oranı fərqləmə diplomu ilə bitirir. Ocağov ilk dəfə operator kimi bir məhəlləli iki oğlan filmini lentə alır. Filmdə baş operator Margarita Pilikina olub. ...1958-ci ildə çəkdiyi onun böyük ürəyi filmi isə Rasim Ocağovun ilk sərbəst işi idi. Film Sumqayıt metallurqlarının həyatına həsr olunmuşdu. Kapını aç, eşidirsen mi? Vidalaşmaya gelmişsem aç! Aç! Film müəllifi olan rejissorun 1967-ci ildə Mən ki gözəl deyildim filminin Lənkəranda çəkilişləri zamanı pirotexnikin partlayıcı qurğunu səhv quraşdırması nəticəsində 7 texniki işçidən 4-ü həlak olur. Onların arasında yaxın dostu, gənc rejissor Ramiz Əskərov da vardı. Ocağov özü də yaralanır və filmi ikinci dəfə Tofiq Tağzadə çəksə də bu dəfə o dostlarının xatirəsinə xilaf çıxmamaq üçün operatorluqdan imtina edir. Onun böyük ürəyi, əsl dost, bizim küçəmiz, mən rəqs edəcəyim, sən niyə susursan, bir cənub şəhərində və digər filmlərdə operator kimi böyük məharət göstərib. Hətta bir cənub şəhərində filmini kino aləmində çox vaxt Eldar Quliyevin yox, Rasim Ocağovun filmi hesab edirdilər. Bağışla məni, Murad. Günahkaram sənin yanında. Neyim? Özümlə heç nə eləyə bilmirəm. Ocağov rejissor kimi film çəkməyi çox arzuluyurdu. Elə bu istəyini reallaşdırmaq üçün İncəsənət Universitetinin kino rejissorluq fakültəsinə qəbul olur. Universiteti bitirsə də 2 il kino çəkmə arzusunu həyata keçirə bilmir.
Bir gün Azərbaycan filminin rəhbəri Rasim Ocaqovu yanına çağıraraq deyir, sənə Moskvanın qəbul etmədiyi bir filmi həvalə edəcəyəm. Əgər bacarsan, rejissor olacaqsan, bacarmasan, kino üzünə bir dəfəli həsrət qalacaqsan. Beləcə, Gəncəbasarlı qisasçı filmi Rasim Ocaqova tapşırılır. O, baş rol ifaçılarını dəyişir, ssenarini yenidən işləyir. Baş rol ifaçısı kimi isə Şahmat Ələkbərovu seçir. Beləliklə, film ekranlara çıxanda müəyyən iraddar olsa da, ümumilikdə uğurla alınır. Bununla da Rasim Ocaqovun rejissorluğu yolunda yaşıl ışıq yanır. Məmməd Əlioğlu Məmmədov, ləqəbi Qatır Məmməd, mütəmadən törətdiyi cinayət işlərinə görə, mülkədar malikanələrinə silahlı basqınlar təşkil etdiyinə görə, qanunsuz olaraq mülkədarların var dövlətini, malqarasını, taxılını, suyunu mənimsəyib kəndilərə payladığına görə, 12 il azadlıqdan məhrum edilsin və Sibirə katorqa işlərinə göndərilsin. Rasim Ocaqov öz əqidəsində sərbəst olan insanlardan idi. O, heç bir partiya və ideoloji öhdəliyə tabi deyildi. Yalan danışmazdı, ikiyüzlük etmirdi. O, özünü xoşbəxt insan hesab edirdi. Çınarı bir yapağından tanımaq olduğu kimi, Bakı da öz köhnə həyətləri ilə tanınır. Mən hər mənada xoşbəxt insanam. Doğulduğum vaxt və yer baxımından da. Kinoya gəlməyim, çəkdiyim kinolar, kimlərlə işləməyim baxımından da. Aləmdə də xoşbəxtəm. Xoşbəxt insan olmaq həyatın fenomenal hadisəsidir, deyə o vurğulayırdı. Tütək səsi, ad günü, istintak, bağlı qapı arxasında, park, başqa həyat, hava məbədi, təhminə, otel otağı və digər filmlər Azərbaycan kino sahəsində böyük uğur hesab olunur. Ad günü filminə görə Azərbaycan dövlət mükafatına, istintak filminə görə isə SSRİ dövlət mükafatına layiq görülüb. Qapınoz filmini burada nə cürə çətinliklərlə yaranmışdı, siz bilirsiniz də. Bizim bəzi mani olanlar filanlar var idi. Amma bəli də, mən nəinki kömək elədim, mən ona himayədarlıq elədim. Çünki o mənim 69-cu ildə bir respublikanın rəhbəri kimi, bir siyasi xadim kimi apardığım siyasi demək, işin, xəttin kinoda əksi idi. Buna görə də buna nə kömək etmək? Mən bunu istəyirdim edəm. Ancaq buna nə qədər mani olanlar vardı. Moskvada da buraxmırdılar. Bunu mən nə qədər mübarizə apardım. Ancaq o film sonra, göstəriləndən sonra mən nə qədər həm Moskvadan, həm də başqa respublikalardan telefon zəhləri aldım ki, siz nə qədər cəsarətli adamlarsınız, nə qədər böyük işlər görürsünüz. O işlərimizi axı biz başqa vasitə ilə göstərə bilmirdik. Bu bir filminə o işlərin məsələ bütün dünyaya yaydıq biz. Rasim Ocaqov düşüncələrində, verdiyi qərarlarda tam sərbəst və azad idi. İstintak filminin çəkilişlərində müstəntiq roluna Həsən Məmmədovu, təqsirləndirilən şəxs obrazında Hamlet Xanzadəni təsdiq etsə də, qəfil fikrini dəyişir. Hər şeyin tam hazır olduğu bir məqamda rejissor çəkiliş günü kinostudiyaya gəlmir və ani bir qərarla Moskvaya Aleksandr Kalyaginin ardınca gedir. Beləliklə, o müstəntiq roluna Kalyagini, təqsirləndirilən şəxs rolunda isə
Həsən Məmmədovu çəkəcəyini açıqlayır. Odur! Səndən soruşuram, odur! Mənə sənin ancaq təsdiqin lazımdır, odur! Sənin təsdiqindən sonra mənim öz bildiklərim yüridik fakt olacaq, odur! Cevab ver, odur! Odur. O futbolu çox sevirdi, hətta kinostudiyanın futbol komandasında da oynayırdı. Çox sadə, dürüst, insanların halından anlayan və yumor hissinə malik biri olduğu qədər də çəkiliş meydançasında bir o qədər sərt, amansız bir rejissor idi. Nizam intizama çox diqqət yetirirdi. Heç kəsə heç nə də güzəştə getmirdi. Əvvəl-əvvəl aktyorlar ondan inciyirdilər, amma onu tanıyandan sonra Ocaqovu olduğu kimi qəbul edirdilər. Çünki bilirdilər ki, bütün bu sərtliyin nəticəsi olaraq qarşıda onları uğurlu bir film gözləyir. Bəzən elə rejissorlar olurdu ki, kiminsə tapşırığı, xahişi ilə hansısa aktyoru filmə çəkmə məcburiyyətində qalırdı. Amma Ocaqova belə bir xahişlə müraciət etmək mümkünsüz idi. O, aktyorlarını özü seçirdi və seçiminə heç kimin müdaxilə etməsinə imkan verməzdi və ssenarini də aktyorların üzərində qururdu. Ocaqov aktyorlarını incitdiyi qədər də onların qədrini bilirdi. Peşəkarı gözünün üstündə tutmağı bacarırdı. Hazırda Rasim Ocaqovun kinostudiyada yerləşən iş otağındayıq və burada gördüyünüz bütün əşyalar onun sağlığında olduğu kimi qorunub saxlanılır. Böyük Ürəyə filmində Rəna obrazını canlandıran Sveta Cavadovaya aşıq olur. Bu film aktrisanın çəkildiyi ilk və sonuncu film olur. Sveta Cavadova ilə ailə həyatı quran rejissor onu sənətdən ömürlüyü uzaqlaşdırır. Səsim, daha istəmirəm. Biraz da görəcəm. Çox dəqiqləndirəm. Gün və gün yaxşılaşıram. Bax, əlimi tərpədirəm, otururam, yaxşı eşidirəm. Yaxşı eşidirəm. O, 1970-1980-ci illərdə Azərbaycan kinosunun inkişafına böyük töhfə verir. Onun filmləri ən nüfuzlu Azərbaycan, Ümumittifaq və Beynəlxalq mükafatları qazanır. Onunla işləyən və təkcə Azərbaycandan yox, Rusiya, Türkiyə, Gürcüstan, Moldova və digər ölkələrdən olan aktyorlar rejissorun tamaşaçı məhəbbəti qazanmış. Kino sənətinin təkrar olmaz səhifələrinə çevrilmiş filmlərində çəkilməkdən qürur duyduqlarını bildirirlər. O, dünya kino ənənələrindən məharətlə yararlanan kinematografiya nümayəndələrindən olub. Rasim Ocaqovun filmləri üslubuna, kadrın kompozisiyasına, dinamik səhnələrdə görüntünün dəqiq qrafik işlənməsi və əlvan effektləri ilə fərqlənirdi. Ocaqov eyni zamanda çox təvazökər insan olub. O, işləri ilə danışmağa üstünlük verib. Dostları və filmlərinin qəhrəmanları rejissor haqqında yalnız müsbət rəydədilər.
Mənim üçün Rasim Ocağov çox dəyərli adam idi. Həyatda ən unudulmaz, xoşbəxt günlərim onunla işlədiyim anlardı. Ondan insana yalnız müsbət enerji gəlirdi. O, çox şən, yüksək istedada malik biri idi. Ən əsası isə onda şərq müdrikliyi var idi. Onun sevgisinin sərhəddi yox idi. Mən onun bir neçə filminə çəkilmişəm. Filmlərdə onun düzlüyü, vətəndaş mövqeyi məni valeh edirdi. Mən onunla işləməkdən çox xoşbəxt idim. Bugün Azərbaycan kinosundan Rasim Ocağovun filmlərini götürsək, canlı varlıq olan kino yarı çılpaq qalar. Aleksandr Kalyagin. Onun nə qədər haqlı olduğunu bilmək üçün rejissorun çəkdiyi cəmi bir filmə baxmaq kifayət edir. Rasim müəllim mənim şəxsən həyatımda çox böyük rol oynayır. Çünki mən Moskva kinematografiya institutunu bitirib gələndən sonra uzun müddət kinematografçılar ittifaqına üzv qəbul olunmurdum. Rasim müəllimin rəyi nəticəsində mən bu ittifaqa qəbul olundum. Sonra isə mənim iki bədii filmimin Rasim müəllim bədii rəhbəri oldu və onun həmişə fikirləri, onun söylədiyi ideyalar, filmin dramaturgiyası ilə bağlı, filmin montajı ilə bağlı mənim filmlərimin ərsiyə gəlməsində, formalaşmasında çox böyük rol oynadı. Onun mənə verdiyi rəylər, mənə yazdığı xatirələr, məktublar, mən onları hamısını özümdə qoruyub saxlayıram və hal-hazırda bunları hamısını Dövlət Film Fonduna vermişəm. Ümumiyyətlə, Rasim müəllimin kino yaradıcılığı çox şaxəlidir. Hamıya bəllidir ki, Rasim müəllim Ümumtvaq kinematografiya institutunu bitirmişdi və Azərbaycan Film Kino Studiyasında quruluşçu operator kimi çalışmağa başladı və Azərbaycan Film Kino Studiyasının ən mühüm, ən yadda qalan, ən sevilən, tanınan filmlərinin quruluşçu operatoru oldu. Onun yaradıcılığının böyük bir hissəsi kino rejissorluq sənəti ilə bağlıdır. Rasim müəllim bir çox Azərbaycanın kino tarixini, kino salnaməsini bəzəyən, yadda qalan filmlərinin rejissoru olub. Mən onların adlarını sadalamağa vaxt istəmirəm, sərf edeyim, çünki tamaşaçılar bu filmləri çox gözəl bilir. Amma hansı mövzuya müraciət edirdisə Rasim müəllim, o bu mövzunu çox yüksək professionallıqla həll edirdi. Rasim müəllimin yaradıcılığında xüsusi yer onun görkəmli kinodramaturq Rüstəm İbrahim Beyevla birgə yaratdıqları filmlər böyük bir yer tutur. Bu filmlər doğrudan da Azərbaycan kino salnaməsini bəzəyən, Azərbaycan kino salnaməsində özünə məxsus yeri olan filmlərdir. Rasim müəllim çox gözəl operator olduğu üçün onun filmlərində yüksək təsvir mədəniyyəti var. Onun filmlərində təsvirlər çox vahid bir kompozisiya təşkil edir. Onun filmlərində təsvir səslə, musiqi ilə vəhdət yaradır və çox gözəl bir ahəng meydana gəlir. Buna görə də Rasim müəllimin filmləri elə bir ki, sanki bir nəfəsə baxılır. Bugün də o filmlər aktualdır, bugün də o filmlər baxılır, bugün də onun filmlərində qaldıran mövzular önəmli, vacib mövzulardır və tamaşaçı bu filmlərdən müəyyən fikirlər, müəyyən ideyalar, müəyyən fəlsəfi düşüncələr görür və onları götürür. Onun bütün fikirləri, bütün həyatı kino ilə bağlı idi. O, ailəsini də çox sevirdi, dostlarını da. Ancaq ən çox kinonu sevərdi. Ötən əsrin 90-cı illərin əvvəllərində ölkədə bir çox sahələrdə, o cümlədən kinematografiyada xaos baş alıb gedirdi. Bu məqamda Rasim Ocağov Ocaq studiyasını yaratdı və özü sərbəst işləməyə başladı. Həm yaxın dostu, həm də filmlərinin parlaq qəhrəmanı Şəfqə Məmmədova deyirdi ki, ömrünün son günlərində həmişə onunla bir yerdə idik. Demək olar ki, hər gün ittifaqımızda görüşürdük. Hansısa səbəblərdən o çəkilişlərini dayandırmışdı və elə buna görə də çox narahat idi. Özünə yer tapa bilmirdi və bir gün çox astaca ondan soruşdum. Rasim, sənə nə olub?
Səni narahat edən nədir axı belə? O, üzümə baxdı və sustu. Biraz sonra çox inandırıcı və məyus halda cavab verdi. Mən çəkmirəm, deməli yaşamıram. Mən belə yaşamaq istəmirəm. Mən belə yaşaya bilmərəm. Elə də oldu. O yaşamadı. 2006-cı il iyulun 11-də o dünyasını dəyişdi. Ölümündən sonra filmləri ilə ürəkləri fəth edən Rasim Ocağovun 2013-cü il noyabrın 22-sində yaşadığı binanın önündə barelyefinin açılış mərasimi keçirilir. Açılış mərasimində elm xadimləri və dövlət məmurları iştirak edir. Barelyefin müəllifləri xalq rəssamı Səlhab Məmmədov və əməkdar rəssam Əli İbadullayevdir. Rasim Ocağovun 85 illik yubileyi münasibəti ilə Şəki, Mən Səni Sevirəm kino və foto müsabiqəsi təsis edilib. Zaman keçir, nəsillər dəyişir. Ancaq Rasim Ocağovun filmlərinə olan maraq azalmır ki, azalmır. Mən əminəm ki, zaman öz sənətkarını mütləq yetişdirəcək. Ancaq bütün hallarda Rasim Ocağov olmaq mümkün deyil.